İtaliya parlamentinin bu mövzuyu müzakirəyə çıxarması və qətnamə qəbul etməsi həm də dövlət başçımızın çağırışına beynəlxalq dəstək kimi qiymətləndirilə bilər. İtaliyadan ədalətli mövqe, bu ölkənin parlamentinin aşağı palatasının xarici əlaqələr daimi komissiyası qətnamə qəbul edib. Qəbul olmuş qətnamədə Ermənistandan Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin minalardan təmizləmə əməliyyatlarını asanlaşdırmaq məqsədi ilə minalanmış ərazilərin xəritələrinin verilməsi istənilib. Ekspertlər qəbul edilən qətnamənin müsbət təsirindən danışırlar. İtaliya parlamentinin beynəlxalq əlaqələr komitəsində Ermənistana minalanmış ərazilərin xəritələrinin tezliklə və heç bir qeyd şərtsiz Azərbaycana verilməsinin tələb olunması onu göstərir ki, qonşu ölkələr, bölgə ölkələri, qitə ölkələri və o cümlədən dünyanın aparıcı ölkələri müharibənin nəticələrinin qısa bir müddətdə aradan qaldırılmasında maraqlıdırlar. Sənəddə Ermənistan və Azərbaycan arasında 10 illiklərdir ki, davam edən münaqişəyə son qoymaq məqsədi ilə 10 noyabr Azərbaycan, Ermənistan və Rusiya dövlət başçıları tərəfindən üç tərəfli bəyanatın imzalandığı da xatırladılır və qeyd edilir ki, Azərbaycan üç tərəfli bəyanatdan irəli gələn öhdəlikləri layiqincə yerinə yetirir. Məsələyə belə ədalətli mövqedən yanaşma isə təbii ki, Avropa ölkəsi olaraq İtaliyanın obyektivliyinə heç bir şübhə yeri qoymur və özünü demokratik ölkə sayanlar üçün də bir nümunə ola bilir. Bu, İtaliyan cəmiyyətində, İtaliyan dövlətçiliyində beynəlxalq hüququn aliliyini göstərir. Bu, eyni zamanda Ermənistan üçün bir həyəcan təbili olmalıdır ki, Avropanın aparıcı dövlətləri Ermənistanın beynəlxalq hüquqa sığmayan hərəkətlərini pisləyirlər və onlardan haqqı tələb edirlər. Bölgədə sülhün və təhlükəsizliyin qorunması üçün çalışdıqlarını iddia edən bütün dövlətlər məhz İtaliya parlamentində qəbul olunmuş qətnamələr xarakterli sənədlər qəbul etməklə tez bir zamanda Ermənistanı 10 noyabr tarixli bəyanatın bütün müddəalarını yerinə yetirməyə vadar edə bilər. Dünyada və regionda sülhün bərqərar olması və beynəlxalq prinsiplərə əsaslanan yaşam tərzinin formalaşdırılması üçün böyük güclərin məsələyə baxışı ən azından İtaliya və onun parlamenti qədər olmalıdır. Bu kimi nümunələrin çoxalması separatizmin azalmasına xidmət edəcək deyə şərhçilər qeyd edirlər. Vətorə Nəbiyeva, Həsən Ağadadaşov, Space.